Bugün Azərbaycan siyasəti qədər korrupsiyaya uğramış ikinci bir sahə yoxdur. Demək olar ki, bütün o dövlət müəssisələrində hamısında pulsuz tibbi yardım elan olunsa da, Azərbaycanda bir dənə də pulsuz tibbi yardım göstərən müəssisə yoxdur. Rəsmi məlumatlara görə 50 mindən artıq onkoloji xəstə var. Elə bir müayinə var ki, o müayinə 1500-2000 manat arasıdır. Və insanlar bunu keçmək üçün evlərini girov qoyublar. Dövlət hər il Milli Onkoloji Mərkəzi 50 milyon manata yaxın pul ödəyir ki, həmin xəstələrə pulsuz tibbi yardım göstərsin. Ona görə bu kökünü dəyişməmiş, bunu həkim səhlənkarlığı, yaxud rüşvət epizodları ilə bağlı ayrı-ayrı prokurorluğa, polisə, məhkəməyə müraciət etməklə düzələn deyil.